Salam, əl-vaxtınız xeyir olsun, kanalımızın dəyərli izləyiciləri. Bu gün sizi Masazır qəsəbəsində 6 nömrəli məktəbə yaxın bir ərazidə gördünüz 2 mərtəbəli, 2 sot torpaq sahəsində yerləşən bu gözəlliyin təqdimatını edirik. Dəyərli izləyicilərimiz, ev hal-hazırda yaşayışlı evdir. Evin və torpağın ayrı-ayrı da kupçası var, ipotekiyada yararlıdır. Ev ümumiçdə gözəl və hündür bir yerdə yerləşir, gördünüz kimi tam şəraitli evdir, cir yaş evdir. Həyətyanı sahəsində təqdim edim dəyərli izləyicilərimiz. Gördüyünüz kimi həyətyanı sahəsinə 2 avtomobil rahat şəkildə daxil ola bilər və ağaz çüləşmək üçün kifayət qədər ərazisi də var. Pisetika da etmək mümkündür. Bütün kommunallar var, mərkəzi kanalizasiya sistemidir. Həyətə daxil olan avtomobil qapısı. Ev sahibi təcili satır evi. Hansı qiymətdə endirim də olunacaq. Bəri başdan qiyməti açıqlayım. Qiymət start qiymət 110 min manatdır, dəyərliz izləyicilərimiz. Real müştəllərə qiymətdə endirim də olunacaq. Evin yerdən üç taş kürsüsü var və yan tərəfinə də ki, keçmək mümkündür. Bu hissədə gördüyünüz kimi kombi quraşdırılıb, ehtiyat su çəni arxa tərəfinə də keçmək mümkündür. Evdə qalan əşyalar kombi mətbəx bebili və hamam aksessuarları. Pəncərlərdə də dəmir barmaqlardan mühafizə olunub. Bir daha həyəcanlı sahəsini təqdim edeyim və keçək iç sahəyə. Hmm. Əvvəl daxil olarkən belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölcü dəhliz vasitəsilə dəyərli izləyicilərimiz görürsüz. Şığılı bir evdir, gözəl səl səliqəli təmir olunan evlərdən biridir, dəyərli izləyicilərimiz. 2-ci mərtəbəyə qalxan taxta döşəkənlər ağ gözəl rəngdən kraskalanıb Divar çağızları, internet xəttinə kimi hər bir şey mövcuddur. Telefonla kimi var. Mə keçək evin qonaq otağının təqdimatına. Belə bir gördüyünüz kimi geniş qonaq otağı var. Rahat əşyalar da yerləşdirilib, dəyərinizləcəyimiz. Pəncərəsi vitraj pəncərəsidir, birbaşa öz həyət yanı sahəsinə baxır. Hə keçək birinci mərtəbədə olan mətbəx hissəsinə. Və birinci mərtəbədə olan Mətbəxdir. Gördüyünüz mətbəx mebeli evdə qalacaq və pəncərəsi yenə də öz həyətanı sahəsinə açılır. Şığıqlı bir mətbəxi var. Gümüş mebellər rahat keçirlə yerləşdirib, dəyərli izləyicilərimiz, və birinci mərtəbədə olan hamam otağı. Tam təchizatlı. Gördünüz, aksesuarlar, əşyalar hamamda qalacaq. Və ikinci mərtəbəyə qalxan pəncərənin alt hissəsində belə bir qladıf qəs də var, artıq əşyalarınızı yığmaq üçün. Qalxaq ikinci mərtəbənin təqdimatına hörmətli izləyicilərimiz, sağ olmasınız. İzlədiyiniz üçün təşəkkürlər. Və ikinci mərtəbəndə də dəhlizi bu gün nədir, dəyərliz izləcilərimiz. Və üçüncü başlayaq burdakı yataq otağından, uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Birbaşa pəncərəsinin önü açıqdır, işıqlı pəncərəsi var. Görsünüz, hava da rahat şəkildə evə daxil olur və ikinci mərtəbədə olan yenə də hamam otağı tam təchizatlı. Və hə, böyüklər üçün yataqda nəzərdə tutulan yataq otağı. Bu yataq otağı kifayət qədər geniş ölçüyə məxsusdur, özünüz də şahid olursunuz. Əşyalar rahat şəkildə yerləşdirilib. Mərtəbələr arası monolit betondur. Bura isə digərlı yataq otağıdır. Bu otaqdan birbaşa eyvana çıxış da var. Hörmətli izləyicilərimiz, təkrar olaq, yenə deyək ki, Çox hündür bir ərazidə yerləşir. Qiymət 110 min manatdır. İpotekiyaya yararlıdır. Evin və torpağın artıq indi kupçası var. Bu ev təcili satılmalıdır. Bu ev haqqında dolğun məlumat almaq üçün 051 635 17 97 nömrəsinə əlaqə salıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.